Salam, hər vaxtınız xeyir olsun. Efirdə xəbərimiz vardı. Bakı Dövlət Peşə Təhsili Mərkəzində qətl hadisəsi olub. 16 yaşlı tələbə, 21 yaşlı otaq yoldaşı Ələkbər Mərəyevi öldürüb. Binəqədi rayon prokurorluğunun əməkdaşları hadisə yerində olub. İlkin araşdırma zamanı Ələkbər Mərəyevin tələbə yoldaşı tərəfindən bıçaqlanan xəsarət yetirilərək öldürülməsinə əsaslı şübhələr müəyyən edilib. Hadisə ilə bağlı cinayət işi başlanıb. 16 yaşlı tələbə şübhəli şəxs qismində tutularaq istintaqa təhvil verilib. Bu barədə daha ətraflı saat 19:45-də efirə gedəcək qanundan kənar verilişində baxa bilərsiniz. Abşeron rayonunda cinayət hadisəsi qeydə alınıb belə ki, 31 yaşlı Vüqar İsmayılov küçədə tanımadığı şəxs tərəfindən bıçaqlanıb. Abşeron rayonunun Xırdalan şəhərinin sakini 31 yaşlı Vüqar İsmayılov küçədə tanımadığı şəxslə mübahisə edib. Bu zaman hələlik adı istintaqa məlum olmayan şəxs üzərində gəzdirdiyi bıçaqla Vüqar İsmayılova daxilə nüfuz edən xəsarət yetirib. Cinayəti törədən şəxs hadisə yerindən uzaqlaşıb. Vüqar İsmayılov əraziyə çağırılan təcili yardım briqadası tərəfindən Bakıdakı bir sayılı kliniki tibbi mərkəzə çatdırılıb. Yaralı əməliyyat olunaraq palataya yerləşdirilib. Hadisə ilə əlaqədar xəstəxanadan polisə məlumat verilib. Faktla bağlı cinayət işi başlanılıb. Cinayəti törədən şəxsin müəyyən edilərək tutulması istiqamətində əməliyyat axtarış tədbirləri aparılır. Tozda iki nəfərin ölümü ilə nəticələnən yol qəzası baş verib. Hadisə rayonun Əlimərdanı Hunanlar kənd yolunda qeydə alınıb. İki mini avtomobilin toqquşması nəticəsində iki nəfər xəsarət alıb, bir qadın və bir kişi olmaqla iki nəfər həyatını itirib. Yaralılar Tovuz Mərkəz rayon xəstəxanasına yerləşdirilirlər. Faktla bağlı araşdırmalara başlanıb. Gəncədə mini avtomobili yanıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən avtomobilləri və canlı qüvvəsi cəlb olunub. Yaxınlıqdakı evlər və digər maşınlar yanğından mühafizə edilib. Əraziyə cəlb olunan polis əməkdaşları avtomobildən əl izləri götürüblər. Hadisəni törədən şəxs və ya şəxslərin tapılması istiqamətində əməliyyat axtarışlarına başlanılıb. Qeyd edək ki, avtomobil sahibinə 7000 manat civarında ziyan dəyib. Mehtabadda narkotiklərin satışı ilə məşğul olan və üzərində qanunsuz odlu silah saxlayan 3 nəfər saxlanılıb. Polis əməkdaşlarının keçirdiyi əməliyyat zamanı saxlanılan 2 nəfərdən 7 kilograma yaxın narkotik vasitə marixuana aşkar edilib. Əvvəllərdə məhkum olunmuş bu şəxslərin ətrafında aparılan araşdırmalarla Mehtabad və ətraf qəsəbələrdə də narkotiklərin satışı ilə məşğul olduqları məlum olub. Keçirilən digər əməliyyat zamanı üzərində qanunsuz olaraq odlu silah sursat gəzdirən şəxs saxlanıb. Həmin şəxsin də əvvəllər məhkumluq həyatı yaşadığı aşkarlanıb. Onun üzərinə baxış zamanı bir ədəd Kalaşnikov markalı avtomat, 4 ədəd patron, həmin silaha məxsus daraq və narkotik vasitə heroin aşkar edilib. Faktlarla bağlı Mehtabad polis bölməsində toplanan materiallar Abşeron rayon polis idarəsinə göndərilib, əməliyyat istintaq tədbirləri davam etdirilir. Paytaxt sakini övladının düzgün əməliyyat olunmamasından şikayətçidir. Onun iddiasına görə övladına yanlış diaqnozun qoyulması sağlamlıqla bağlı ciddi fəsadlara səbəb olub. Məsələni əməkdaşlarımız araşdırıblar. İctimai televiziyaya müraciət edən Vasif Cəfərov həkim səhlənkarlığından şikayətçidir. O iddia edir ki, qızı Fidan Cəfərzadə 2019-cu ilin aprel ayında avtomobil qəzasından sonra paytaxtdakı özəl hospitala yerləşdirilib. Xəstə üzərində cərrahi əməliyyatı keçirən həkim qəzadan bir həftə sonra valideynlərin razılığını almadan xəstənin nəfəs borusunda traxastomi əməliyyatı keçirib. Bu zaman isə xəstənin qida borusu zədələnərək dəli yaranıb. Mənim qızım maşın vurmuşdu. Onun boğazın transkopiya əməliyyatı eləyən zaman qida borusunu zədələnmişlər. Və ekspertiza rəy, neçədən rəy verib, heç fidanın diaqnoz qoyulduğu diaqnoza əsasən heç bir məlumat yazmıyor burada. Boş-boş sözlərdir. İndi də məhkəmə gəlmək istəmirlər. Çünki öz yalanlarını özləri ifşa eləmək istəmir. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini öyrənmək üçün hospitalla əlaqə saxladıq. Müsahibə vermək istəməsələr də şifahi olaraq bildirdilər ki, qarşı tərəfin iddiasını qəbul etmirlər. Şikayətçi ona vurulan maddi və mənəvi ziyanla bağlı məhkəməyə müraciət edib. Tərəflərin mübahisəsinə məhkəmə qiymət verəcək. Cəlilabadda yaz gəlməmiş, bir qrup yerli sakin yarana biləcək su basmalardan narahatdırlar.
Buna səbəbləri də var. Çünki sel sularının keçdiyi bəzi ərazilər süni şəkildə doldurulub. Daha ətraflı sıradakı sujetdən biləcəksiniz. Cəlləbadın Göytəpə şəhərindəki çökək ərazi bir neçə il öncə süni şəkildə torpaqla doldurulub. Bu isə ətrafda yaşayanların işlərini xeyli çətinləşdirib. Sakinlər deyir ki, su tutar ərazinin bu hala salınması yaz aylarında su basma təhlükəsi yaradır. Bu azmış kimi ərazidəki su ötürücü boruların içindən keçən qaz kəməri onsuz da çətinliklə axan yağıntı sularının qarşısını bir qədər də kəsib. Su borusunun içindən qaz kəmərləri keçirdiblər. Hansı ki su gələndə, sel gələndə çör-çöp yığılır bir gözünə. Ondan da su dolur bura, aşır yoldan o yana. Sonu dəfə keçən yazda kartof əkini vaxtı idi. Su bastı, kartof sahəsi o yana qalsın, evlərimizi su bastı. Keçən illəri biz o pirişi bir girəcəyindən Alıbad tərəfdən ta bizim həyətə qədər biz həyətimizə girə bilmirdik. Evakuasiya oldu, lotka ilə çıxartdılar bizi evdən. Buranın 70%-ını doldurdular satmaq məqsədi ilə. İndi buradan su gəlib həddindən artıq çox yığılır, yığılıb basır evlərə. Sel sularının axıdılması üçün nəzərdə tutulan digər su ötürücü kanalların da istiqaməti sözü gedən su tutara yönəldilib. Bu isə sakinlərin narahatlığını bir az da artırıb. Bu tərəfdən geçsək, bu küsübə bir sıra yeni geçsək, bütün hamısı evlər şeyin altında, suyun altında gələcək. Bu yandan da gəlir, bəzravan şıxlar tərəfdən gəlir. Hamısı gəlir bura. Buranın da su gedən yeri azdır. Çəkiliş apardığımız vaxt əlaqədar qurumların əməkdaşları da əraziyə gəldilər. Sakinlər illərlə cavab ala bilmədikləri sualları bir daha onlara ünvanladılar. Su üçün nəzərdə tutulmuş, su borusudur. Qaz kəməri onun altında neyini? Şəhər bələdiyyəsinin sədri isə sakinlərin dedikləri ilə razılaşmır. Bu ərazinin doldurulmağının su basmaya qəti maneçiliyi yoxdur. Heç bir bunun maneçiliyi törətmir. Çünki bu dərə olan yerdir, bu doldurulub. Qurum rəsmisi su basma təhlükəsi olan ərazilərdə su ötürücü kanalların təmizlənməsinin hazırda da davam etdiyini deyir. Onun fikrincə görülən işlər yaz aylarında daşqın riskinin qarşısını alacaq. O ki, qaldı ərazidə suyun axınına mane olan qaz boru xəttinə, qurum rəsmisi bu işlərin onlara xəbərdarlıq edilmədən icra olduğunu, bununla bağlı da gələcəkdə ölçü götürüləcəyinə söz verdi. İndi məsələ qalır Göytəpə sakinlərinin yazın gəlişini gözləməsinə. Sakinlərin yoxsa bələdiyyə sədrinin haqlı olduğu yaxın bir ayda məlum olacaq. Aysən Ələkbərova, Rəhman Məlikov, İTV Xəbər, Cəlləbad. Gədəbəyin kəndlərinə 25-30 cm qar yağıb. Rayon mərkəzində isə qarın qalınlığı 10 cm olub. Avtomobillərin təhlükəsiz hərəkətini təmin etmək üçün gecə saatlarından ağır texnikalar və işçi qüvvə yollara səfərbər olunub. Hazırda Dağ kəndləri ilə rayon mərkəzini birləşdirən ərazilərdə həmçinin Şəmkir-Gədəbəy yolunda qabaqlayıcı tədbirlər görülür. Rayon ərazisinin elektrik enerjisi və qazla təminatında isə problem yaranmayıb. Xəbərimiz vardan çatdıracağımız bunlardan ibarət idi. Mən sizinlə sağollaşıram. Efirimizi isə İTV Xəbərlə Günel Davud davam etdirəcək. Salam Günel. Hər vaxtınız xeyir aydın. Buyurun, söz sizdə. Təşəkkür edirəm.